Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İsveçin NATO-ya üzvləş protokolunun ən qısa zamanda Böyük Millət Məclisinə göndərilməsinə razılıq verib. Konkret az xəbər verir ki, bunu NATO-nun baş katibi Jens Stoltenberg Vilnüsdə Türkiyə Prezidenti və İsveç Baş Naziri ilə üstərəfli görüşdən sonra keçirdiyi mətbuat konfransında deyib. O bildirib ki, görüş konstruktiv keçib. Mən Prezident Erdoğan İsveçin üzvləş protokolunun ən qısa zamanda Böyük Millət Məclisinə göndərilməsinə və protokolun təsdiqlənməsinə əmin olmaq üçün Millət Məclisi ilə işləyəcəyinə razılıq verdiyi üçün şadam. Rusiya idmanın siyasiləşdirilməsinin yol verilməz olduğunu dəfələrlə bəyan edib və Azərbaycan rəhbərliyinin oxşar mövqeyini yüksək qiymətləndirir. Müsavat.com reporta istinadən xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Rusiya Prezidenti Vladimir Putinin sözçüsü Dmitri Peskov deyib. Azərbaycan rəhbərliyinin mövqeyini yüksək qiymətləndiririk və bu mövqeyi bölüşürük, o vurgulayıb. Daha əvvəl qoşulmama hərəkatı Bakıda keçirilən Nazirlər Görüşünün yekunlarına əsasən 2024-cü ildə Parisdə təşkil olunacaq Olimpiya oyunları ilə bağlı xüsusi bəyannamə qəbul edib. Erməni ekspert, Azərbaycanın Qarabağda əməliyyat keçirmək planı hazırdır. Qarabağ probleminin güc yolu ilə həlli variantı artıq işlənib hazırlanıb və birmənalı şəkildə masa üzərindədir. Müsavat.com Ermənistan mediasına istinadən xəbər verir ki, bunu erməni hərbi analitik APRI Armeniya mərkəzinin araşdırmacısı Leonid Nersisyan deyib. Təəssüf ki, reallıqda çox təhlükəli vəziyyət yaranıb. Müdafiə ordusu təchizat olunarsa, Azərbaycan əsgərlərinin dərhal oraya daxil olması ehtimalı yüksəkdir və bu şərti yerinə yetirməkdən imtina etdiyi halda Azərbaycanın bu və ya digər səviyyədə hərbi əməliyyat keçirməsi mümkün görünür. Bununla Azərbaycan bölgəyə tam nəzarəti bərqərar edə bilər, deyə o bildirib. Nersisyanın sözlərinə görə Qarabağda Rus sülh məramlarının nəzarət etdiyi yerlərə müdaxilə variantı artıq işlənib hazırlanıb və onun həyata keçirilməsinə hazırlaşmaq üçün çox vaxt aparılmayacaq. Lakin indiki mərhələdə hərbi ssenarinin həyata keçirilməsinə mani olan bəzi məhdudlaşdırıcı amillər hələ də mövcuddur. Bununla belə o maniyələr zaman keçdikcə zəifləyir, deyə o qeyd edib. Qarabağda antiterror əməliyyatları başlayır. Rusiya necə mani olacaq? Azərbaycanın Qarabağla bağlı məqsədləri bəllidir. Ölkəmizin bu məsələdə hara qədər gedəcəyi, hədəfi də aydındır. Artıq bir müddət sonra Laçın sərhəd buraxılış məntəqəsindən keçən ermənilərdən Azərbaycan pasportu tələb olunacaq. Bu, Azərbaycanın addım-addım gördüyü işlər sırasındadır. Bunu Telegraf.com-a politoloq Fərhad Mehdiyev deyib. O qeyd edib ki, Qarabağda qalmaqda olan qanunsuz silahlara qarşı Azərbaycanın antiterror əməliyyatlarına başlamasının sadəcə olaraq vaxtı var. Azərbaycan gözləyir ki, ermənilər dinc yolla silahı yerə qoysunlar. Amma bu olmadığı tərzdə Azərbaycanın yanaşması sonsuz olmayacaq. Sözsüz ki, Rusiyada buna qarşı çıxacağını desə də, onun bu planı alınmayacaq. Ukrayna müharibəsi fonunda hərbi gücü və potensialının zəiflədiyi şəraitdə Rusiya bunu edə bilməyəcək. Çünki Rusiya indiki şəraitdə Azərbaycanla münasibətlərdən asılıdır. Blokada şəraitində Azərbaycan Rusiyaya bu prosesdən çıxmağa mümkün qədər kömək edir. Politoloq hesab edir ki, Rusiya sadəcə olaraq Azərbaycanı antiterror əməliyyatlarından çəkindirməyə çalışır. Amma sözsüz ki, Azərbaycan antiterror əməliyyatlarına başlamaq istəsə bunu edəcək. Rusiya təbii olaraq buna dəstək vermiş olsa, Azərbaycan bunu daha da sürətlə edəcək. Sadəcə olaraq burada ağlabatan dərəcədə gözləmə müddəti var. İkinci Qarabağ müharibəsinə də Azərbaycan bəlli bir müddət gözlədikdən sonra başladı. Burada isə yanaşmalar sonsuz olmayacaq. Fərhad Mehdiyevə görə Rusiya-Azərbaycan münasibətləri çox da gərgin olaraq qalmayacaq. Zaman-zaman bu cür gərginlik olub və daha sonra münasibətlərdə yumşalamalar olub. İndiki halda da bu tendensiya izlənəcək. Kreml Rusiya Prezidenti Vladimir Putinin Wagner qrupunun komandirləri, şirkət rəhbərliyi, o cümlədən Yevgeni Prigojin ilə iyunun 29-unda baş tutan görüşünü təsdiqləyib. Sfera az xəbər verir ki, bu barədə Dmitri Peskov danışıb. Həqiqətən də prezidentin belə bir görüşü olub. O, 35 nəfəri Kremlə dəvət edib. Bütün dəstə komandirlərini və şirkət rəhbərliyini, o cümlədən Prigojini. Bu görüş iyunun 29-unda baş tutub. 3 saata yaxın davam edib. Dmitri Peskov qeyd edib ki, görüşün təfərrüatları ona məlum deyil. Yalnız onu deyə bilərik ki, prezident xüsusi hərbi əməliyyat zamanı şirkətin cəbhədəki hərəkətlərinə qiymət verib. 24 iyun hadisələrinin Putin komandirlərin izahatlarını dinləyib.
onlara işlə təmin olunma və gələcək döyüşlərdə istifadə üçün əlavə variantlar təklif edib. Komandirlər özləri baş verənlərlə bağlı öz versiyalarını təqdim etdilər. Onlar dövlət başçısının və Ali Baş Komandanın sadiq tərəfdarları və əsgərləri olduqlarını vurguladılar. Həmçinin vətən uğrunda döyüşməyə, davam etməyə hazır olduqlarını bildirdilər. Xatırladaq ki, iyunun 23-24-də Rusiyada Wagner'in iştirakı ilə silahlı qiyam baş verib. Türkiyənin Avropa İttifaqına üzvlüyünü dəstəkləyirik. Sferas xarici kivə istinadən xəbər verir ki, bunu NATO'nun baş katibi Jens Stoltenberg jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, rəsmi Ankara Avropa İttifaqına üzv olmalıdır. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan dünən deyib ki, Türkiyənin Avropa İttifaqına üzvlüyünə şərait yaradıldıqdan sonra Ankara İsveç'in NATO'ya üzvlüyünü təsdiqləyəcək. Ukrayna Prezidenti Vladimir Zelenski Avropa turnesi çərçivəsində Türkiyəyə səfəri önəmli hadisə ilə yadda qaldı. Belə ki, Türkiyədən səfərdən qayıdan Ukrayna lideri Vladimir Zelenski Azov batalyonunun 5 komandirini də özü ilə aparıb. Kreml sözçüsü Dmitri Peskov bunu razılaşmanın pozulması adlandırıb. Belə ki, razılaşmaya əsasən Rusiya əsirlikdən azad edilən Azov komandirləri münaqişənin sonuna qədər Türkiyədə qalmalı idi. Maraqlıdır, Azov komandirlərinin Zelenski ilə Türkiyədən Ukraynaya getmələri Moskva-Ankara arasında əvvəlcədən razılaşdırılıb, yoxsa bu Qərbin tövsiyəsi ilə baş verdi. Putinin Erdoğanın bu jestinə reaksiyası necə olacaq? Mövzu ilə bağlı Global İnfo'da danışan siyasi şərhçi Kənan Novruzov deyib ki, Azovçuların Qərbin göstərişi ilə Ukraynaya qaytarılmasını düşünmür. Hər halda Türkiyə Qərbdən, NATO'dan asılı deyil. Əgər elə olsaydı, rəsmi Ankaranın mövqeyi tamamilə NATO ilə üst-üstə düşərdi. Amma belə deyil. Türkiyə dəfələrlə Rusiyanı müdafiə edib. Erdoğan həmkarı Vladimir Putinə haqq qazandırıb. Azov komandirlərinin qaytarılması Ankara ilə Moskva arasında münasibətlərə təsir edə bilər. Amma ciddi təsir edəcəyini düşünmürəm. Erdoğan Rusiya ilə münasibətlərin pisləşməsini istəməz. Putinin isə indiki halda Erdoğandan inciməyə haqqı yoxdur. Çünki Rusiyanın indi ən çox Türkiyəyə ehtiyacı var. Üstəgəl, dediyimiz kimi, Erdoğan dəfələrlə Putini müdafiə edib. Komandirlərin qaytarılmasının əvvəlcədən Rusiya lideri ilə razılaşdırılması istisna deyil. Hərçənd bundan əmin deyilik. Türkiyənin bu addımının Rusiyanın son vaxtlar Qarabağda Azərbaycanı qani etməyən davranışlara yol verməsi ilə bağlı ola bilərmi? Politoloq suala cavabında deyib ki, bunun birbaşa Qarabağdakı hadisələrlə bağlı olduğunu demək çətindir. Amma görünən budur ki, Erdoğan Putinə xəbərdarlıq etmək istədi. Rusiya Türkiyənin maraqlarını zərbə altına alsa, Erdoğan da oxşar formada davrana bilər. Düşünürəm ki, tərəflər arasında münasibətlərin qorunması indi regionun və dünyanın xeyrinədir.